Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz minnettarım bizi izlediğiniz için. Bakıda maşından pul uğurlayan şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, Nəsimi rayon polis idarəsinin 21-ci polis bölməsinə ötən il dekabrın 30-unda rayon ərazisində Range Rover markalı avtomobildən 6000 manatın uğurlanması barədə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində uğurluğu törətməkdə şübhəli bilinən Ağdaş rayon sakini Ağayev müəyyən olunaraq saxlanılıb. Qeyd edək ki, pul tanınmış müğənni nəfəsin maşınından uğurlanıb.